kremi görürsünüz. Baxın, bu 5 dənə kremi stoklamışam hal-hazırda. Yəni bu mənim stokumdur. Birini bitirmişəm. Baxın, artıq bitdi, yoxdur. Və 5-ini də stoklamışam. Niyə? Çünki arbutin tərkiblidir. Baxın, dərinin ümumi rəngini açır. Ləkələr varsa onları açır. Qidalandırır, nəmləndirir. Dəriyə çox qəribə bir dolğunluq verir. O mimik qırışlar, hətta bax burada olan bu qırışlar falan, hamısı elə bil ki dolur. Elə bil dəri dolur. Interesting şey. Elə bil əllərinə gel vurmusanmış kimi, şüşə kimi olur əlləriniz. Yaşlılar da istifadə edə bilər, cavanlar da istifadə edə bilər. Əlin üstündə xırda-xırda korичневый belə günlər və yaxud da təmizlik vasitələrini əlcəksiz istifadə edən xanımlarda olur əsasən. O ləkələr düşür, onları aparır. Yoxdursa da qarşısını alır, əmələ gəlməyəcək. Yəni baxın, bu kremi alın. Bu kremi, əl kremini alandan sonra başqa bir əl kremi almayacaqsınız mənim kimi.